xanımların iqtisadi sferada daha fəal iştirak etməsi çox vacib məsələlərdən biridir. Amma statistika göstərir ki, bugün baxmayaraq ki, hər 5 sahibkardan biri xanımdır, amma bütövlükdə orta sahibkarların sayında qadınların payı 8%, kiçik sahibkarların payında isə 16%-dir. Eyni zamanda bugün iri sahibkarlar arasında qadın sahibkarı yoxdur. Ona görə daha məqsədə uyğun olardı ki, həm də tövsiyələrdə yalnız sahibkarlıq subyektlərində deyil, eyni zamanda iri, orta sahibkarlıq subyektlərində qadınların sayını artırması ilə bağlı və bu istiqamətdə təşviq edici tədbirlərin tətbiqi ilə bağlı təkliflər də öz əksini tapsın. Və hörmətli Bahar xanım qeyd etdiyi kimi, qadınların əmək haqqları ilə kişilərin əmək haqqı arasında fərq hələ də qalmaqdadır. Bu isə təbii ki, bir tərəfdən onunla bağlıdır ki, qadınların kredit resurslarına çıxış imkanları kişilərlə müqayisədə nisbətən məhduddur. Ona görə bu istiqamətdə də təşviqin təklif olunması və bu istiqamətdə təkliflərin təqdim edilməsi məqsədə uyğun olardı. Digər tərəfdən qadınlarla kişilər arasında əmək haqqı fərqi həm də qadınların pensiya yaşında daha az pensiya almasına gətirib çıxarır. Bir sürü ölkələrin təcrübəsi göstərir ki, bu zaman qadınların pensiya kapitalının və pensiya məbləğinin hesablanması zamanı xüsusi əmsallar tətbiq olunur və qadınların pensiya kapitalının xüsusi əmsalları tətbiq edilməsi onların pensiya məbləğinin artmasına gətirib çıxarır. Və düşünürəm ki, komitə bu istiqamətdə də fəaliyyətini və təkliflərini gücləndirsə daha məqsədə uyğun olur. Və son olaraq, təbii ki, və qadınların həm əmək hüquqlarının, həm bütövlükdə biznesdə iştirakının təmin edilməsi ilə bağlı, bütövlükdə təşviqin genişləndirilməsi və onlar üçün xüsusi proqramların icra olunması məqsədə uyğundur.